Dövlətin diqqət və qayğısı ilə hər tərəfli əhatə olunan şəhid ailələri və qazilərimizin vəziyyətinin yaxşılaşdırılması daim diqqət mərkəzindədir. Yuxarı və aşağı ətrafları amputasiya olunmuş qazilərimizdən bəziləri dövlət dəstəyi ilə qardaş Türkiyədə müalicə olunaraq vətənə qayıdır. Digərləri isə elə öz ölkəmizdə müalicə alıb sağalaraq əl və ayaq hərəkətlərinin inkişafı üçün lazımi vasitələrlə təmin olunur. Bu dəfə isə Vətən müharibəsi qazilərinə Niderland Azərbaycan Türk Mədəniyyət Təşkilatının təşkilatçılığı, eləcə də Milli Məclisin Gənclər və İdman Komitəsinin dəstəyi ilə daha 100 ədəd əlil arabası təqdim edildi. Bu gün burdakı qazilərimizin dışında Türkiyədə də var qazilərimiz. Onlar da orada müalicə alırlar. Onlar da inşallah döndüklərində onların da arabasını verəcəyik. Biz türk vətəndaşları onlar atda. E, Qardaşlarımızın yanında olduğunu, bunların yalnız olmadığını da göstərmək üçün belə bir hədiyyələr gətirdik.